Rusiyanın Federal Təhlükəsizlik Xidməti uydurma sxemlərdən istifadə edərək Rusiya Federasiyasında Afrikalıları qeydiyyata alan mütəşəkkil cinayətkar qrupun üzvlərini saxlayıb. RIA Novosti xəbər verir ki, bu barədə Kəşfiyyat Xidməti məlumat yayıb. Hesabatda deyilir ki, onun iştirakçıları pul mükafatı üçün Afrikadan olan miqrantların Rusiya ərazisindən keçməklə Avropa İttifaqı ölkələrinə girişini və tranzit hərəkətini təşkil ediblər. Bu məqsədlə mütəşəkkil cinayətkar dəstənin üzvləri saxta nigah təşkil edərək, sonradan bundan müvəqqəti oturum icazəsi, yaşayış izni, ha belə Rusiya Federasiyasında uzun müddətli qalmaq statusu almaq üçün istifadə ediblər. Cinayətkar qruplaşmaya ruslar, ukraynalılar və nigeriyalılar daxildir. Federal Təhlükəsizlik Xidmətinin məlumatına görə, 2021-ci ildən bəri onlar qanunsuz olaraq ən azı 60 milyon rubl qazanıblar. Mütəşəkkil cinayətkar dəstənin təşkilatçısı Nigeriya vətəndaşı Patris Lumumba adına Xalqlar Dostluğu Universitetinin mühəndislik Akademiyasının baş müəllimi olub. Avqust ayında məhkəmə adı çəkilən universitetin dosenti Ekpopobo Raymond Ovigonun saxta nigahların təşkilində ittiham edərək həbs edib. İstintaqın məlumatına görə o, bir qrup şəriki ilə birlikdə əcnəbilər üçün uydurma nigahlar təşkil edib. Xidmətlərinə görə Ovigo 60-150 min rubl arasında ödəniş alıb. Onu 7 ilə qədər həbs gözləyir.